Şəhid Hacıyev Quba Cəmiloğlu 1988-ci ildə may ayının 19-unda Quba Tərtər şəhərində anadan olub. İkinci Qarabağ müharibəsində iştirak etmiş və döyüşlər zamanı qəhrəmancasına həlak olmuş və Respublika Prezidentin sərəncamı ilə vətən uğrunda ölümündən sonra medal ilə tərtib olunmuşdur. Və bugün Qubadın ailəsi ilə birlikdə olduq və onun ad gününü, doğum gününü biz mədəniyyətçisi olaraq onlarla birlikdə qeyd etdik və ziyarət etdik. Allah bütün şəhidlərimizə vətən uğrunda canından keçən, qanından keçən, qanı bahası ilə torpaqlarımızı yağı düşmənlərdən azad edən bütün şəhidlərimizə rəhmət eləsin. Qürur duyuruq, fəxr edirik. Azərbaycanın belə igid, qorxmaz, cəsur övladları var. Övladları yetişir Azərbaycan torpağında. Allah yolunda öldürülənlərə, şəhid olanlara ölü deməyin. Əksinə, onlar Allah dərgahında diridirlər. Bərəqə surəsi. Keçirdiyimiz hər gün tarixə dönür. Tarixə yazılan günlərin hamısı yadda qalan olmur. Elə günlər var, onlar unudulub gedir. Elələr də var ki, onlar heç vaxt unudulmur, yaddan çıxmır. Belə günləri unudulmaz edən qəhrəmanlardır şəhidlər. Çünki bu dünyada hamımıza bəxş olunan bir ömür payı var. Ömür yolunu müəyyən müddətdən sonra başa vuracaq. Bu mənada insanın dünyaya həyatını ən gözəl şəhid şəkildə əlvida deməyin, adıdır şəhid olmaq. Allah vətən və millət yolunda öz istəyi ilə canından keçməyi razı olan insanların fəth elədiyi ən yüksək, şərəfli zirvədir şəhid olmaq. Xalq tərəfindən qərinələr, əsrlər keçməyinə baxmayaraq, əsla unudulmayan insanlardır şəhidlər. Tarix boyu inanan millətləri zəfərdən zəfərə aparan səbəb də vətənə xidmət etmək və şəhid olmaq arzusu olmuşdur. Canlarından keçməklə xalqın qəhrəmanlıq dastanını, azadlığını canı ilə qazanıb, qanı ilə yazanlardır şəhidlər. Məhz onların canı və qanı hesabına qazandıqları azadlıq və müstəqillik xalq tərəfindən heç vaxt unudulmur. Ona görə ki, şəhidlər xalqın kimliyini, mənliyini qoruyan insanlardır. Onlar bir xalq qəhrəmanı olaraq zəncirləri qıraraq, zülmətləri yararaq, xalqı işıqlı sabaha aparan, ölümləri ilə ölməzlik qazanıb əbədiyyətə qovuşmaq bəxtiyar insanlardır. Ölüm əslində yoxluq və heslik deyil, əbədi diyara səfərdir. Əbədi diyara səfərdən sonra çoxları çox az müddətlikdə olsa dünyaya yenidən qayıtmaq və xeyirxah salih əməllər işləmək istəyəcəklər. Ancaq şəhidlər yenidən dünyaya qayıdaraq bir daha şəhid olmağı arzulayacaqlar. Şəhidlər haqqında yazılan bir misralar necə də yerində deyilib? Şəhidlər şərəf, qeyrət, ucalıq zirvəsidir. Şəhidlər azadlığın od şimşək zərrəsidir. Şəhidlər tarixləşən istiqlal türbəsidir. Şəhidlər şimşək kimi buludlar saxlamazlar. Şəhidlər ölməzdilər, ölməzi ağlamazlar. Şəhidlər vətəndaşı yurdun vətəndaşıdır. Şəhidlər azadlığın uca heykəl daşıdır. Şəhidlər məmləkətin, xalqın qan yaddaşıdır. Şəhidlər unudulmaz, ölməz, can dağlamazlar. Şəhidlər ölməzdilər, ölməz ağlamazlar. Şəhidlər ana yurdu tutdular candan da baha. Şəhidlər yollar astı qaranlıqdan sabaha. Şəhidlər ölməz ruhla gedir üzü Allaha. Şəhidlər gedən yolu tufanlar bağlamazlar. Şəhidlər ölməzdilər, ölməzi ağlamazlar. Allah vətən uğrunda canından keçən bütün şəhidlərimizə rəhmət eləsin.